47127 seçici səsinə sahib olan 66 saylı Biləsuvar seçki dairəsində 468 namizədin sənədi artıq təsdiqlənib. Namizədlərin 114 nəfəri Yeni Azərbaycan Partiyası tərəfindən irəli sürülüb. Dairə üzrə mövcud olan 20 bələdiyyə qurumuna 186 bələdiyyə üzvünün seçilməsi üçün 44 məntəqə yaradılıb. Bu məntəqələrin 10-da şəffaflığın təmin edilməsi məqsədi ilə müşahidə kameraları quraşdırılıb. Hazırda təşviqat işi davam edir. Təşviqat işi ilə əlaqədar olaraq yerlərdə bütün namizədlər üçün bərabər şərait yaradılmışdır və seçkilərin ədalətli, demokratik, şəffaf keçirilməsi üçün dairə seçki komissiyası bundan sonra da lazım olan bütün işləri həyata keçirəcəkdir. Hazırda seçki dairəsində bildirişlərin doldurulması və paylanması prosesi gedir. Aytən Sakit qızı Elşan Feyzullayev, Zahid Aydınoğlu, Biləsuvar.